dedi. Çık benim kabretimden sürük. Bu ne? Bu benim. Yaşırık gelirim. Bu kadar canlıma ne durum olur? Bu kadar ben incimişim. Vatandaşı bir berenci derler. Kanalımıza müraciət edən Qazax rayon sakini Söylü Eminova bildirir ki, 2020-ci il dekabrın 19-unda onun 14 ədəd qoyunu oğurlanıb. O, bununla bağlı rayon polis idarəsinə məlumat versə də, indiyədək onun oğurlanan heyvanlarını tapa bilmirlər. Şikayəti kanalımız vasitəsilə ölkə başçısına və Daxili İşlər Nazirinə müraciət edərək yardım istəyir. Kanal onus olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. 2020-ci ildə dekabrın 19-unda mənim 14 malım oğurlanıb. 11 ay 18 gündən sonra mən malımın başını tutmuşam. Gəlib və icra başçıma, prokurorma, oradan o baş rəisinə müraciət eləmişəm. Hamısına məlumat vermişəm, hamısına tapşırıq verib. Polislərini çağırıb, yanımda icraçını çağırıb, icraçını çağırıb, yığışın, gedin bu ananın malını yığın, gətirin. Bu subut ortada ola ola, bu iki ayda məni niyə yapar gətiyə salırlar? Bugün saat 11 gün, 11-də ikinci rəisim qəbulunda olmuşam. Mənə nə desə yaxşıdır? Çıx mənim kabinetimdən sürük, sürük mənim kabinetimdən. Nə məqsubu təlliyən olubsan, yerdə qalanını da yıxşı verməniyə git. Bu məni erməniyə gedirəm. Bu mən, bu qanım, yıxşırıq gedirəm. Bu qədər canlıma nə durum olur? Bu qədər mən incimişəm, vətəndaşı bir berenci derlər. Belə memurlar olmaz. Xahiş edirəm, belə şey olmaz. Aksaqqallığa hörmət qoyunu, xaricqalığına hörmət yox. Mən nə eləməliyəm? Mən gedirəm. Gəlin mən atladın Ermənistana. Mən keçirim. Əgər mən keçməliyəmsə da, mən hazıram. Bu mən, bu mənim keçim, bu mənim balalarım. Mən gedirəm. Gəlin atladın o zəlinizi. Görün nəyə görə gedirəm mən Ermənistana. Nə işə gedirəm Ermənistana. Mən usta gedirəm, mən varmış gerim. Əməyim istəyirəm, bu əməyim istəyirəm. Mən xayiş edirəm. Mən əməyimi tələb edirəm, əlimi zəhmətini. Hər əl, mən zulüm çəkə.